Baş məşqçisi Sasan Xudapərz təkməminin oyunun yarımçıq tərk etməsinə aydınlıq gətirib. "Mənim öz şəhərimdə takımımın başını kəsirlər. Buna necə sakit baxa bilərəm?" deyə məşqçi vurğulayıb. O deyir ki, "Hakim 5-ci setə qədər dəstəhlər etdi, lakin 5-ci setdə şəhərdarının haqqı tapdalandı. Əgər hakimin səhfləri olmasaydı, komandamız qalib gələrdi" deyə o vurğulayıb. Stadionda tamaşaçı qismində iştirak edən minlərlə soydaşımız isə oyun boyu milli şüarlar səsləndiriblər. Onlar hakimin Urmu takımına qarşı ədalətsiz qərarlarına biz türkük zülmə baş əymərik, Azərbaycan Azərbaycan kimi şüarlarla qarşılıq veriblər.